أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي Allahın salamı olsun ağamız, mevlamız, İmam Zaman aleyhisselam başta olmaqla cəmiyyən müsəlmanların, cəmiyyən möminlərin cümləmizin üzərinə Əzizlərim, əvvəldə qeyd etdiyimiz kimi bugün cümə günüdür, ağamız İmam Zaman aleyhisselamın günüdür. Allah öz Allahlığına xatir Öz rəhman və rəhim olan isminə xatir, o həzrətin zühurunu bizlərə görməyə nəsib eləsin. O həzrət ki, gəlib zühuru ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmün aradan gedib sülhün, əmniyyətin bərpa olasını bərpa edəcək inşallah. Allah o günü tezləşdirsin inşallah. Bir qısa olaraqdan, Bugünkü bir mövzu ki, hacı ilə məsləhətimiz oldu, telefon vasitəsilə əlaqə saxladıq. O salavatları deyəndə unutdum mən. Əslində, onlar unutsaq qəlbimizdədirlər, dildə ola bilsin, unuda bilərik. Cəmiyyən zəvvarlarımızın, ərbəyin ziyarətində olanların salamatçılığını salavatla zikr eləyək. Allahümmə salli ələ Muhammed və Ali Muhammed. Bugünkü mövzumuz, Möminin xüsusiyyətləri və xüsusən də möminin kamilliyə doğru gedən xüsusiyyətləri adlı bir mövzu var idi. Müzakirəmiz olmuşdur, mütaliələrimiz olmuşdur. Təbii ki, hər bir mövzuda, hər bir söhbətdə mütləq şəkildə hər dolur olsun. Həmişə bir mövzudan bəhs eləməyə çalışanda ən birinci Həzrət Əli Əleyhissalamın bu kəlamını xatırlayıram. Əmir Əl-Mömin Əleyhissalam buyurur ki, nədən danışırsan danış, Ən tutarlı dəlil Qurandır. Ağa buyurur ki, Qurandan başqa dəlillər taxtadan düzəlmiş körpüyə bənzər. Taxta körpünün üzərinə biraz əlavə ağırlıq düşsə, tez sana bilər. Amma Quran, Allahın kəlamı, hər bir mövzu, hər bir sözün Quranda istinadı var. İnşallah mən də qeyd etdiyim mövzunu Quranın bir neçə ayələrinin ətrafında ki, inşallah ki, ən məşhur ayə elə bu mövzuda Quran-ı Şərifin 48-ci surəsi Fətih surəsinin sonuncu 29-cu ayəsidir. Möminlər kimlərdir? Möminlərin xüsusiyyətləri. Burada təbii ki, Peyğəmbərimizin adını çəkir. Uzun ayədir, təxminən bir 6 sətirlik ayədir. Səhvənin yarısını götürən böyük bir ayədir. Bu ayədə Allah Möminlərin bir neçə xüsusiyyətlərini göstərir, açıqlayır. Təbii ki, əzizlərim, xüsusiyyətlər çoxdur. Amma bu göstərdən ayələrə baxanda, nəzər salanda, nə qədər ki, xüsusiyyətlər var, hiss edirsən ki, o xüsusiyyətlər hamısı bu göstərdən xüsusiyyətlərin tərkibindədir. Ona görə də Allah biraz belə yığcam qısa formalarda bizlərə çatdırır. İnşallah, mən elə qısa hissə-hissə, O ayənin o xüsusiyyətləri açıqlaya-açıqlaya bir qısa toxunmağa çalışacağım inşallah ki. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Muhammedun Rasulullah. Allahumma salli ala Muhammed və ali Muhammed. Quranda Peyğəmbərimizin adı çəkilən 4 ayədən biri budur. Peyğəmbərimizin adı çəkilən 4 ayədən biri budur. Muhammed Allahın Peyğəmbəridir. وَالَّذِينَ مَعَهُ أَشِدَّعُوا أَلَى الْكُفَّارِ Onunla olanların xüsusiyyətləri buradan başlayır. Kafirlərə qarşı şiddətli olanlar, sərt olanlar. رُحَمَاءُ بَيْنَهُمْ Və öz aralarında bir-birlərinə mehriban olanlar. تَرَاهُمْ Rüqqən succədə bəy yəbtəğunə fazlən min Allahə rizvanəh. Ayənin bu hissəsində Allah buyurur ki, onlar həmişə ruşu və səcdə halında olaraqdan Allahın razılığını diləyərlər. Demək, burada 4 dənə xüsusiyyət keçdi.
küffara qarşı, kafirə qarşı sərt, möminlərə bir-birlərinə qarşı mehriban, ruku halında, səcdə halında, hələ beş xüsusiyyət, Allahın razılığını diləməklə məşğul olanlar. Simahum fi vucuhihim min asaris sucud. Üzlərində, yəni tərcümədə o lüğətdə alınlarında göstərilir. Üzlərində səcdə izləri, asarhum sucud, səcdə nişanələr olar. Sonda buyurur Allah ki, zalika məsəluhum fit tevrah. Bu məsəl Tevratda göstərilibdir. Demək, Tevratda sonuncu peyğəmbərin ümməti haqqında göstərilən xüsusiyyətlərdən biri üzlərində, simalarında, asarhum sucud, alınlarında səcdə izləri olmağıdır. Tevratda da göstərilibdir bu. Bu mövzuya mən toxunmaq istəmirəm. Quranda çox ayələr, geniş izahlı ayələr var o barədə. Tevratda peyğəmbərin nişanələrini, ümmətin nişanələrini, hətta dəqiqliyi ilə bilən ayə buyurur ki, o Tevratı oxuyan alimlər ki var, yaxud İsrail övladlarının alimləri ki var. Onlar peyğəmbəri öz övladlarını tanıdıqlarından da yaxşı tanıyırlar. Amma təkəbbürlüklərindən ona qarşı çıxırlar. Yəni o xüsusiyyətlər hamısı var idi. Ən məşhur xüsusiyyətlərdən biri bu işarə idi ki, alınlarında səcdə izlər olar. Və İncildəki nişanəsinə toxunur burada. İncildəki nişanəsinə toxunur burada. Zəlikə məsəlhum fit tevrat və məsəlhum fil incil. Və İncildəki məsəli nədir? Qəzərin əxrəcə şətəhu fəəzərəhu fəstəğləzə fəstəvə aləz. Suqihi yu'cibu zurrah. Bu oxuduğum hissənin tərcüməsi bundan ibarətdir ki, İncildə olan məsələ bundan ibarətdir ki, onların vəsfini sanki bir tərifini bir vəsf verir sanki. Onları belə bir bənzədir ki, bir kökləri torpaqda şaxələnmiş, gövdəsini möhkəm saxlayan bir bitkiyə bənzəyir. Misal üçün, bir dənə misal deyim sizə, hamımız görmüşük, əlhamdülillah. Bir qarğı dalı, 2 metr, metr yarım hündürlüyündə bir qarğı dalı, baxırsan üstündə neçə dənə də məhsulu, amma onun kökünə baxanda görürsən ki, bir ovuc zəif rişələr torpaqda möhkəm saxlayıb o hündür vücudu, o hündür gövdəni. Bu formada. Hətta ayədə buyurur ki, əkinçiləri təəccübləndirir. O xırda rişələrin, xırda o köklərin o hündür ağacı gövdəni saxlamağını, o zəif köklərin hündür bir gövdəni saxlamağı əkinçiləri təəccübləndirir. Bilirsiniz, bu nəyə bənziyir? Necə ki, müsəlmanlar arasında, yəni bu, zahirən bizim cəmiyyətimizdə bu qasılmaz bir məsələdir. Hamı namaz qılmır ki, namaz qılanların sayı, namaz qılmayanların çox azdır. Hətta elələrimiz var ki, evdə ailə üzvlərində bir nəfər namaz qılır. Nəsildə 5 nəfər namaz qılır. Kənddə 15 nəfər namaz qılır. Belələrimiz var, görmüşük. Amma görürsən, o zəif, o az olmaqlarına baxmayaraqdan necə mətin olurlar, necə mübariz olurlar, necə təkidlə təbliğatda olurlar. Ətrafındakiləri də təəccübləndirir onların o mətinliyi, o mübarizliyi. Bax, həmən o xüsusiyyətə bir batını görünən işarələrin biri buradadır ki, o ağacın zəif rişələrinin o uzun hündür gövdəni saxlamağına bənzədir bu. Özdə burada bir haşiyə də mən çıxım, əzizlərim. Quranda məşhur ayə var o barədə. Allah Peyğəmbərə buyurur ki, iman gətirənlərin azlığı, zəifliyi, küfürdə qalanların çoxluğu, qüvvətli olmağı sizi təəccübləndirməsin. Bunun özü də bir hikmətdir, bunun özü də Allahın bir hikmətidir. Bunun özü də Allahın bir hikmətidir. Və növbəti bir xüsusiyyəti göstərir ki, onların bu əməlləri, bu xüsusiyyətləri kafirləri qəzəbləndirir. Qəzəbləndirir. Görürsən, həmişə bir rast gəlmişik də buna. İndizdir, kafir demək olmaz. Kafir o insana deyirlər ki, Allah inkar edəsin. Yəni, o namaz qılmayan, oruç tutmayan filan da ibadət eləməyən insanlarımız ki, var ki, bunları
kafir adlandırma olmaz ki, müsəlmandırlar. Elhamdülillah, Allah'ı inkar edəmirlər, Peyğəmbəri, dini, şəriəti inkar edəmirlər, müsəlmanlar. Amma mömin deyirlər. Bax, məsələyə toxunmam. Mömin deyirlər. Mövzunu mən götürdüm, möminlərin xüsusiyyət məsələləri. Bu 6-7 dənə mövzunu bir qısa olaraq bu ayədə verdi. Bir də Quranın məşhur surəsi, möminin surəsi var, möminlər surəsi var orada. Orada başqa bir 6-7 dənə xüsusiyyət göstərilir. Yəni, zahirən xüsusiyyətlər çoxdur. Quranı araşdırsaq əvvəldən sona qədər saysız hesabsız xüsusiyyətlər axtarıb tapa bilərik. Amma əvvəldə qeyd etdiyim kimi, o xüsusiyyətlərin əksəriyyəti bunların tərkibindədir. İndi qayıdırım söhbətin əvvəl başlanğıc hissəsinə ki, Peyğəmbərin ətrafında olan möminlərə aid idi bu xüsusiyyətlər. Onlar kimlərdir? İman gətirənlər. Mömin sözü nədən yaranmadı? Mömin sözünün tərkibində iman sözü varmı? İman. İman gətirənlər. İman gətiribdilər, Allahı inkar eləmirlər, qəbul edirlər. Amma o mömin sözündə o ədatı, müədatı artırılanda bunun mənası ora gedir çıxır ki, o imanlarını əməldə biruzə verirlər. Sonra namaz qılırlar, oruç tuturlar, həmin o gətirdikləri imanı zahirə çıxarırlar. Yəni o, biraz söz belə çıxmasın ki, özün göstərmək üçün namaz qılırlar, yox ha. İmanlarını həyata keçirdirlər. Möminlərin xüsusiyyəti, bax o, mömin sözünün əsas açıqlamalarından birini həmişə bu formada izah eləməyə çalışırlar. İmanlarını aşkara çıxardırlar. Hətta mən bu yaxın vaxtlarda sosial şəbəkələrdə də rast gəlmişəm. Bir dəfə bir-iki yoldaş olub belə qarşı-qarşı söhbətlərimiz də olubdur. Bəzən görürsən ki, o münafiqlərdən, fasiqlərdən dil uzadanlar olur. Cürbəcür sözlərimizə, ibadətlərimizə, misal üçün namaz sözünə, oruç sözünə, amin dediyimiz sözə, misal üçün dualar oxuyuruq, amin deyirik sözə. Cürbəcür mənalar verməyə çalışan insanlar olur. Bunlar hamısı onların münafiqliyini, onların həsad əhəl olduqlarının göstəricidir. Misal üçün, bunu qoy yerinə düşər elə bu mövzuda deyilməm sözü, vacib sözdür, hamımızın bilməyimiz. Misal üçün, bir qrup, hətta bu rəsmi kitablarda, yəni şəriyyət kitabı yox belə deyək, dini mövzuda yazılmış kitablarda da mən rast gəlmişəm, var bu məsələ. Bir qrup insanlar var ki, amin sözünü qədim Misirlərin tanrısı Amonun adına bağlayırlar ki, güya onlar ondan nəsə bir şey istəyənlər ki, mənim filan şeyimi versin, hamısı Amonun adını çağırardı. Yahudilikdə də, xristiyanlıqda da, İslamda da dua eləyəndə amin sözü deyilir. Misal üçün, bir qrup insanlar deyirlər ki, güya bu İbrani dilində olan sözdür, mənası olsun deməkdir. Biz dua eləyəndə əlimiz qaldırıq ki, olsun. Bunlar hamısı bizə atılmış iftiralardır. İslama, şəriyyətimizə atılmış iftiralardır. Amin sözü amənmə sözündən gəlmədi. Mən inanıram. Yəni, dua eləyəndə amin deyirik. Yəni, o duamızın qəbul olmasına inanırıq biz. Amin sözü oradan törəmə sözdür. Yəni, mən yenə deyirəm. Yəni, bu sözü hətta belə rəsmi açıqlamalarda, söhbətlərdə çox rast gəlinir bunlara. Bir qrup insanlar, indi hər hanınız düşüncə tərzi var, hər hanınız fikir var, o öz yerində. Təbii ki, məsələlər geniş formalardadır. Qayıdırım həmin məsələyə. Mömin xüsusiyyətlər, kamil mömin xüsusiyyətləri. Bu neçə xüsusiyyətləri ki saydıq. Misal üçün, bu xüsusiyyətlərdən həmişə əzizlərim, ən öndə gələni, ən belə deyə, təkid olunan məsələlərdən biri əxlaq məsələsidir həmişə. Mənim əlimdə bu saatı ayrı-ayrı alimlərin İslam dünyasında, istəyir əvvəlki əsrlərdə yaşamış, müasir günümüzdə yaşamış, ayrı-ayrı alimlərin 6 dənə əxlaqa aid kitabı var ki, müəllifləri ayrı. Baxırsan, ayrı-ayrı formalardır. Yəni, əxlaq elə bir mövzudur ki, çox mühüm məsələlərdədir. Misal üçün, Peyğəmbərimizin özü ən məşhur kəlamlarında nə deyərdi? Bu istu li utəmmimə məqarimul əxlaq. Peyğəmbərimiz deyərdi ki, mən əxlaqı gözəllikləri tamamlamaq üçün gəlmişəm. Və yaxud məşhur ayədi Qələm surəsinin 4-cü ayəsində Və innəqə və alə xuliqin azim. Peyğəmbərimizə Allah mərəziyə, ya Peyğəmbər, həqiqətən sən böyük əzəmətli bir əxlaqa maliksən. Və yaxud bir kəlamda xatırlayıram, İmam Həsən əleyhissalamlandır. İmam Həsən əleyhissalam buyururdu ki, Həsənul əhsəni xuliqul əhsən. Ağa buyururdu ki, gözəldən də gözəl olan gözəl əxlaqdır. Allah dünyasını dəyişən alimlərimizə rəhmət eləsin.
Ustadlardan birini xatırlayıram, dünyasını dəyişirdi. Allah ruhunu şad eləsin. Həmişə biraz əlavə tövsiyələrində, mövzudan kənara, dərsdən kənar tövsiyələrində belə bir sözü həmişə, yəni mən daima o sözü xatırlayıram, yeri düşəndə söhbətlərdə də çalışıram ki, işlətməyə. Deyərdi ki, əzizlərim, bizim müsəlman olaraqdan, mömin olaraqdan öhdəmizə düşən məsələlərdən biri ki, ailədən ki başlayar, insan ailə tərkibində başlayar, övladlarını ki, ibadətə meylə atdıra, oruca, namaza meylə atdıra. Bunları gərək heç vaxt insan məcburi şəkildə oğlunun mütləq boynun kökün kəsməsin ki, deyəcəklər ki, Kərbəlayı filan kəsin, oğlu namaz qılmır. Mütləq namaz qılmalısan, mütləq oruç tutmalısan. Olmaz bu. Ən birinci həmişə göstərişlər, onu deyərdi ki, Allah rəhmət eləsin, Firdun müəllim belə deyərdi ki, mənim sizə bir müəllim kimi tövsiyəm budur ki, həmişə birinci o ibadətdən, namazdan da əvvəl övladın tərbiyə məsələsini daha çox ciddi yetirin, əxlaq məsələsinə nəzər yetirin, üstündə möhkəm durun. Əgər o əxlaq məsələsində üstündə möhkəm durmayıb, boynun kökün kəsib onu məcbur edəsək ki, namaz qıl, oruç tut, amma əxlaqına fikir verməsək, sabahları qoşulacaq dəstəyə namaz qılacaq, amma küçəylə gedəndə baxasan ki, söyüş işlətdi, küçəylə gedəndə baxasan ki, yalan danışdı. Ona görə də əxlaq məsələsi ən ümumdə məsələlərdən biridir ki, məhz elə Peyğəmbərimizin dediyi kəlam qulağının ayəsi də ki, bu, bax, mümin, misal üçün, namaza gəlirik, məhzidə gəlirik. Xüsusən cümə günləri daha çox, yəni elə insanlar var ki, işin tərcidir, işindən çıxır gəlir ki, mən gedim bu günləri bir cəmaat namazında iştirak edeyim. Hətta mümin ən gözəl xüsusiyyətlərindən biri nədir? Peyğəmbərimiz hətta bunu şəri məsələlərdə belə, müştəhidlərin risalələrində belə rast gəlir bu məsələlərə. Gözəl libaslar geyinməyi, ətir vurmağı, vüqarlı olmağı, şövqlə gəlməyi, namaza, ibadətə və yaxud məhsuddən çıxıb gedərkən bunlara diqqət yetirməyi, yerişinə, duruşuna, oturuşuna, danışına, hər bir şeyinə fikir verməyi. Bunlar həqiqətən çox mühüm məsələlərdir. Çox mühüm məsələlərdir. Və xüsusən də ki, biz əgər böyünləri namaz qılan, mən özümü deyirəm, namaz qılan bir insan olaraqdan cəmiyyət içində tanınıramsa, mənim sabahları bir səhv söz işlətsəm, bir səhv hərəkət eləsəm, yəni bu qasılmaz bir reallıqdır. Deməyəcəklər ki, şəhrilər bu söz işlətdi, şəhrilər bu hərəkət elədi. Deyəcəklər ki, yəni görmüşük də bunu, deyirlər ki, namaz qılanlar belə elədi. Ona görə də biz hər bir namaz qılan möminin ən mühüm məsələlərindən biri özündə bir cəmiyyəti təmsil etdiyini fikirləşməkdir. Ki, mən bu gün namaz qılıramsa, məscidə girib gəlirəmsə, nəinki bu məscidi, nəinki İmam Həsən məscidini, nəinki İmam Zaman məscidini, fərqi yoxdur, nəinki Binə Savxozu. Mən İslamı təmsil edirəm, mən cəmi möminləri təmsil edirəm, göstərilsin. Yəni, özünü insan bu istiqamətə hazırlamağa çalışmalıdır ki, İndi düzdür, günahsız insan yoxdur, səhvsiz insan yoxdur. Amma insan diqqətli olmağı çox mühüm məsələlərdən biridir, xüsusən bu istiqamətlərdə. Və möminlərin ən mühüm xüsusiyyətlərindən biri nədir? Məsəl üçün, həmən o qeyd etdiyim möminin, möminlər surəsində, Qurandakı möminlər surəsində, məsəl üçün, orada ayələrin birində buyurur Allah ki, namazlarını hifz eləyərlər. Yəni, qoruyarlar, saxlayarlar, vaxtında namaz qılmaq, vaxtında məscidə gedib gəlmək, vaxtında iştirak eləmək. Bunun özü onun o ibadətində, namazında, orucunda bir irəliləyişi doğru atdığı adımlardan biridir, namazı vaxtında qılmaq. Allah rəhmət eləsin dünyasını dəyişən alimlərimizə. Behzəti ağadan danışardılar, müəllimlərdən eşitmişəm, ustadlarımızdan eşitmişəm. Deyir ki, ətrafında bir xeyli dayanmışdır insanlar. Cəmaat hamı bunun yanına gəlirdi, görüşürdülər. Biri gəldi, deyir ki, aha, xəstəm var, dua elə. Deyən deyir ki, namazını vaxtında qıl. O birisi gəldi, aha, borcum var, çox pis vəziyyətdə qalmışam, deyir, namazını vaxtında qıl. Bu birisi gəldi, deyir ki, aha, falan müşkülüm var, deyir, namazını vaxtında qıl. Deyir, biz də hamımız, bir xeyl adam gəldi, hamısına eyni cavab verəndə, deyir, mən artıq dayana bilmərim. Deyir, aha, sənə qurban. Deyir, hamıya ayrı-ayrı suallara eyni cavab verəndə, mənə deyir ki, ol, sən də get namazını vaxtında qıl. Yəni, həqiqətən də namazı vaxtında qılmaq, namaza şövqlə getmək, namazı qorumaq çox mühüm məsələlərdən biridir. Bir mömin olaraqdan, bir müsəlman olaraqdan öhdəmizdə düşən məsələlərdən biri də məhz budur. Məhz budur.
Çox da uzun geniş vaxtınızı almayacağını atmayacağım. Bir qısa açıqlama ilə, bir neçə ayə ilə inşallah tamamlamağa çalışacağım inşallah. Hamımız əzbərdən ki oxuyuruq namazda. Ən azından gündə 10 dəfə oxuyuruq. 5 dənə namazın içində Fatihə surəsini 10 dəfə oxuyuruq ən azından. İhdinəs sıratəl müstəqim. Sıratəl ləzini ənəamtə aleyhim. Nədir bu? Allahım bizi sıratəl müstəqimə, doğru yola hidayət et. O yola ki, nimət verdiyin şəxslərin yoludur. İmam Sadıq əleyhissalamın kəlamlarından birində ağa buyurur ki, Quranın ayələrinin birinin cavabını, izahını başqa ayələrdə axtarın. Bu Quran ayə də var o barədə. Bu Quran özü-özünü izah edən bir kitabdır. Belə bir ayə də var. Misal üçün, biz bu o sözü oxuyanda, ehdinə sıratəl müstəqim, Allahım bizi doğru yola hidayət et. Burada bir sual çıxır qarşımıza. Yaxşı, biz oruç tuturuq, namaz qılırıq. Namaz üstə durmuşam, Fatih oxuyuram, istəyirəm ki, Allah bizi doğru yola hidayət. Məgər mən hidayətdə deyiləm, mən hidayətdəyəm. Allahı tanıyıramsə, onun özü bir hidayətdir, birinci mərhələsidir. Namaz qılıramsa növbəti bir mərhələdir, oruç tuturamsa növbəti bir hidayətin mərhələləri və biz Allahdan istəyirik ki, biz yerimizdə addımlamayaq. Əsəri yadvasal, yerimizdə addımlamayaq. Daima irəli doğru, kamilliyə doğru, o hidayətin yüksək mərtəbələrinə doğru addımlayaq. O mərtəbələrə ki, sıratəl-ləzinə ənəamtə aleyhim. O mərtəbələrə çatan şəxslərə Allah nemət verdiyi şəxslər bax onlardır. Və Quranda axtarırıq, yəni bu da sadə bir, yəni məlum bir məsələdir. Quranda axtarsaq ayələrə baxarıq ki, misal üçün Allah ayələrin birində buyurur ki, peyğəmbərlər nemət verilən şəxslərdir. Başqa bir ayədə buyurur ki, alimlər nemət verilən şəxslərdir. Şəhidlər nemət verilən şəxslərdir. Bu istiqamətdə biz istəyirik Allahdan ki, bizləri onların çatdığı o mərtəbələrə, o hidayətin o üstün mərtəbələrinə doğru bizi irəlilətsin, hərəkət elətdirsin, yerimizdə dayanmayaq, yerimizdə addımlamayaq. Və bunun üçün də bu irəli doğru hərəkət eləməkdən ötürü Allahdan istədiyimiz məsələlərdə bu xüsusiyyətlər özü çox rol oynayır həqiqətən də. İnsanda olan xüsusiyyətlər çox rol oynayır. Hər bir işdə, hətta büruzə verir hətta işlərdə. Dəfələrlə bunun şahidi olmuş yox, dəfələrlə bunun. Çünki bu məsələlər özü hamısı insanın fitrətindədir, əzizlərim. Ayə deyim, əksəriyyətimiz əzbərdən bilir. Şəmsi surəsinin 8-ci ayəsi. Fəəlhəməha fəcuruha və təqvaha. Çünki Allah təqvanı da, fəcuru da, fəsadı da, yaxşını da, pisi də. Müasir dillə desək, bəzi adamların dillə, mənfini də, müsbəti də. İnsanın fitrətində qərar veribdir, ilham eləyibdir, insanda var. Misal üçün, bir dənə misal çəkeyim, mənim başıma gəlibdir bu məsələ, ona görə deyirəm. Gedirdim yolundan, gördüm bir nəfər qulağında telefon danışa-danışa gedir, Koroğlu metrosundayıq. Hətta and içir. Mən deyir, 20 yanvardayım, indi çıxıram şəhər rayona doğru, qaydanda səndən əlaqə saxlayaram. Bəlkə də çoxumuz buna rast gəlmişik. Bəlkə də özümüz də işlətmişik bu sözləri. Qasılmaz bir şeydir. Amma o kənardan gördüyüm o qardaş o söz deyənlər. Düzdür, mən ona qoşulmadım. Bir söz deməyim ki, qardaş, niyə yalan danışsan filan. Bəlkə də mənim yerinə biraz daha o sərt xüsusiyyətli, ondan sonra daha şiddətli xüsusiyyətli olan mümin insan olsa, bəlkə də yaxınlaşıb ona bir reaksiya verərdi. Çünki mən bir neçə dəfə əvvəllər olubdur, reaksiya vermişəm, xoşa gəlməyibdir. Ona görə də artıq qarışmadım məsələyə. Amma istər-istəməz mənim qəlbimdə, içimdə bir his, həyəcan gəldi, keçdi ki, bu adam niyə yalan danışır? Çünki o məsələ insanın fitriyyətindədir. Heç oruç tutmasın, namaz qılmasın belə bir insan. Həqiqətən də müəyyən bir məsələ qarşıya çıxanda, görəndə ki, bu adam səhv danışır, bu adam fırıldaq gəlir, bu adam başqasının haqqını tapdalayır, haqqına girir, hətta müdaxilə eləməsə belə, qarışmasa belə, yenə də onda bir reaksiya olur içindən. Çünki fitrətindədir o insanın. Və məhz bu xüsusiyyətlərin də hamısı insanın fitrətindədir. Ayə, həmən ayə dedi bizə bunu, Şəmsi surəsinin 8-ci ayəsi. Allah insanın fitrətini ilham eləyibdir, hamıda var bu məsələ. Lazımdır ki, o fitrət məsələsi bilirsiniz nəyə bənziyir? Ustadlarımızdan biri belə deyərdi. Deyərdi, külün altındakı közə bənziyir. Külün altında köz var. O köz iki dənədir. Biri mənfi, biri müsbət. Həmən o. Fəəlhəməha, fəcuruha və təqvaha. Təqva da oradadır, fəcur da oradadır.
Bizim öhdəmizə düşən məsələ odur ki, o közün üstündəki külü üfürüb, təmizləyib, o təqva tərəfində olan közü alovlandıraq. Bəzən olur ki, biz o işlə məşğul olmuruq, o təqva tərəfinə fikir vermirik, o fücur tərəfindəki kül təmizlənir, kül basır, onu təmiz üstünü örtür, o təqva tərəfindəki köz sönür, istər-istəməz közün biri sönəndə, o birisi alovlanmalıdır mütləq şəkildə. Təqva tərəfindəki xidmət eləmirik, məşğul olmuruq, təqva közünü alovlandırmadığımıza görə o sönür, fücur tərəfində olan köz başlayır alovlanmağa. İnsan, alimlər belə deyiblər həmişə, iki ünsürdən ibarətdir, maddi və mənəvi. Maddi gördüyümüz bu cəsəd, bu cisim, torpaqdan yaranmış bir insan, bir də mənəvi, ruhi dediyimiz, nəfs dediyimiz cürbəcür adlar deyirlər buna. Həmişə böyüklərin, alimlərin tövsiyələri belə olubdur ki, insan maddi tərəfinə baxdığı kimi acıyanda yemək yeyir, susuyanda su içir, yuxusu gələndə yatır, yorulanda dincəlir. Bu maddi tərəfinə xidmət etdiyi kimi, məşğul olduğu kimi insan gərək mənəvi tərəfinə də xidmət edəsin, mənəvi tərəfində qulluğunda dursun. İnsan mənən acıyır, mənən susuyur, mənən yorulur. Bu həqiqətən çox mühüm bir məsələdir. O maddi tərəfdən o təminatlar ki, saysaq qutarmaz, neçə dənə saymaq olar. Amma mənəvi tərəfdən təminatlar iki dənə göstərilir. Gör, necə asandır? Orada çoxdur, amma burada azdır. Az qalır bir yanda həmişə çoxunu biz xidmət edirik. Mənəvi tərəfdən insanın bütün təminatlarını ödəyəsi təchizatı elm və ibadətdir. Vəssalam, bu iki dənə göstərilir. Elm və ibadət. Mənəvi aclığın varsa, elmlə məşğul ol. Mənəvi susuzluğun varsa, ibadətlə məşğul ol. Mənən yorulmuşsansa, Quran oxumaqla məşğul ol. Hədis oxumaqla məşğul ol. Allah rəhmət eləsin. Şeyx Abbas Qoymaz Zübdətül Əhadis kitabında, yadımdadır, kitabın başlanğıcında 6-cı səhvəsindədir, lap əvvəllərindədir. Peyğəmbərimizdən bir kəlam gətirir. Suda'an ka suda'an nuhas. Qəhdlər də paslanar, dəmir paslandığı kimi, mis paslandığı kimi. Və ondan sonra Peyğəmbər buyurur ki, fəcluha, qəlbinizin pasını cilalayın, fəcluha, cilalayın, demədi təmizləyin. O dəmirin misin üstündə düşən pası müəyyən alətlərdən apara bilərik oradan aradan, amma onun izləri, ləkələri qalacaq. Amma cilalamaq bilir ki, dəmiri cilalayanda par-par parıldayar. Orada heç bir ləkə nöqtə qalmaz. Peyğəmbər buyurdu ki, qəhd də dəmir kimi paslanır, fəcluha, cilalayın qəlbinizi. Nə ilə? Onu da göstərdi bizə. Bir istiğfar, bağışlanmaq diləməklə, və tilavətül Quran, Quran tilavət etməklə, vəzquru, zikr etməklə, və seli rəhm, seli rəhm etməklə. Yəni, bu istiqamətlərdən həmin o mənəvi tərəflərə yönəlir ki, insan gərək bu istiqamətlərdə də bir hərəkət eləyə. Mütləq şəkildə maddi tərəfinə baxdığı kimi, maddi tərəfini inkişafa doğru, yüksəlişə doğru, kamilliyə doğru apardığı kimi, hələ bundan da vacibdir ki, insan mənəvi tərəfini o istiqamətdə kamilliyə doğru yönətsin. Və xüsusən də möminlərdə bu işdə hərəkətli olmaları daha çox tövsiyələr olunur. Daha çox tövsiyələr olunur. Auzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. وَلَعَصِرْ اِنَّ الْاِنْسَانَ لَفِي خُسْرْ اِلَّا الَّذِينَ آمَنُوا وَعَمِلَ الصَّالِحَاتِ وَتَوَاسَبْ بِالْحَقِّ وَتَوَاسَبْ بِالصَّابِرِ صَدَقَ اللّٰهُ الْعَلَيْهِ الْعَظِيمِ Bu üç dənə ayəb gör bizə nələr deyir. Həqiqətən də insan ziyan içindədir. O şəxslərdən başqa ki, indi burada biraz qısa formada verir ayəni, amma Geniş məfhumlu bir izah daxı bu. İlləl-ləzina amənu və əməlu salihat. Heç o biri ayələrin, o biri ikinci hissəsini oxumağa ehtiyac qalmaz belə. İman gətirib və əməli salihlərdən başqa. İman gətirib, əməli salih olan insan, maraqlıdır bu. İman gətirənlər nə? Əməli salih olmayanlar. Bu da qasılmaz bir şeydir. Ətrafımızda da var, görürük də var. İman gətirmək, yəni Allahı inkar eləməməkdir də. İslama daxil olmaq. Kəlmə-i şəhadət imanlı kəlmə-i şəhadətə bağlıdır. Amma əməl-i salih olmaq başqa bir məsələdir.
Allah bizləri əməllərinə diqqət edən, əməllərində salih olmağa çalışan, günahları bağışlamış bəndələrindən qərar versin. Allah günahlarımızı bağışlamamış, bizləri bu dünyadan aparmasın. Diqqətdə nəzərdə olan, iltiması dua edən xəstələrimiz var. Onlar başda olmaqla, yaralı əsgər qazi qardaşlarımız başda olmaqla, Allah cəmi xəstələrimizi acil şifa inayət eləsin. Cəmi sürücülərimizi sağ-salamat mənzilinə qovuşdursun. Övlad arzusunda olan ailələrimiz var. Allah əməl salih övlad nəsib eləsin. Allah bizləri imandan, Qurandan həm bu dünyada, həm ahirətdə ayrı salmasın. Və bi həqq nəbiyinə Muhammedin və alihi təyyibinə tahirin. Allahım, sənə ant veriş. Muhammed və onun paç mütəhər əhl-i beytinə xatir. Dualarımızı müstəcəb, günahlarımızı əff eylə. Cəmiyyən dualarımızın, qəlbimizdən keçib dilimizə gətirdiyimiz, qəlbimizdən keçib dilimizə gətirmədiyimiz, günahlarımızın bağışlanmasına, dualarımızın müstəcəb olmasından ötəri, Peyğəmbər Ali Peyğəmbərə üç ucalı salavat zikirəyək. Allahümmə salli ələ Muhammed və Ali Muhammed. Allahümmə salli ələ Muhammed və Ali Muhammed. Allahumma salli ala Muhammad wa ali Muhammad.